أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Delillerimizden bazısını peygambere gösterme için öz kulunu gece vakti Mescid-ül Haram'dan etrafına hayır bereket verdiğimiz Mescid-ül Aksa'ya aparan Allah pak və müqəddəsdir. Həqiqətən o eşidəndir, görəndir. Biz Musaya kitab verdik və İsrail oğullarına məndən başqasını özünüzə himayədar götürməyin deyə o kitabı doğru yol göstəricisi etdik. Ey Nuhla birlikdə gəmidə daşıdıqlarımızın nəsli! Nuh doğrudan da bizə minnətdar olan bir qul idi. Biz kitabda İsrail oğullarına, siz yeryüzündə iki dəfə fəsad törədəcəksiniz və olduqca təkəbbür göstərəcəksiniz deyə xəbər verdik. İki fəsaddan birincisinin vaxtı gəldiyi zaman üstünüzə qüvvətli qullarımızı göndərdik. Onlar yurdunuzda gəzib dolaşıb sizi axtarırdılar. Bu, yerinə yetirilmiş bir vəd idi. Sonra sizə onların üzərində yenidən qələbə qazandırdıq. Var dövlət və oğullarla sizə yardım etdik və sizin sayınızı çoxaltdıq. Yaxşılıq etsəniz, özünüzə yaxşılıq etmiş, pislik etsəniz, öz əleyhinizə etmiş olursunuz. Sonuncu vədin vaxtı gələndə üzünüzü qara etsinlər, birinci dəfə Qudsdəki məscidə girdikləri kimi yenə də ora girsinlər və ələ keçirdikləri hər şeyi darmadağın etsinlər deyə düşmənlərinizi üstünüzə göndərdik. Ola bilsin ki, Rəbbiniz sizə rəhm etsin. Əgər siz fəsad törətməyə qayıtsanız, biz də sizi cəzalandırmağa qayıdarıq. Biz cəhənnəmi kafirlər üçün bir zindan etdik. Həqiqətən bu Qur'an insanları ən doğru yola yönəldir və yaxşı işlər görən möminlərə özləri üçün böyük mükafat olacağı ilə müjdə verir. Ahirətə iman gətirməyənlər üçün isə ağrılı-acılı bir əzab hazırlamışıq. İnsan özünə xeyir dilədiyi kimi şər də diləyir. Doğrusu, insan tələsəndir. Biz gecə və gündüzü iki əlamət etdik. Rəbbinizdən lütf diləyəsiniz, illərin sayını və hesabı biləsiniz deyə gecənin əlamətini silib, gündüzün işıqlı əlamətini gətirdik. Biz hər şeyi təfsilatı ilə izah etdik. Biz hər bir insanın əməlini öz boynundan astıq. Qiyamət günü isə açıq vəziyyətdə qarşısına qoyulan kitabı ona göstərəcəyik. Kitabını oxu. Bugün sənə özün-özünü hesaba çəkməyin yetər. Kim doğru yolla getsə, xeyri onun özünə olar. Kim azğınlığa düşsə, ziyanı da onun öz əleyhinə olar. Heç bir günahkar başqasının günahını daşımaz. Biz elçi göndərməmiş, heç kəsə əzab vermirdik. Biz bir məmləkəti məhv etmək istədikdə, onun cah-cəlal içində yaşayan sakinlərinə Allaha itayət etməyi əmr edirdik. Onlar isə orada günah işlər görürdülər. Beləcə o məmləkətin barəsindəki söz gerçək oldu və biz onu yerlə yeksan etdik. Biz Nuhdan sonra neçə-neçə nəsilləri məhv etdik.
Rəbbinin qullarının günahlarını bilməsi və görməsi kifayətdir. Kim gəldi gedər dünyanı istəsə, orada ona, dilədiyimiz kimsəyə istədiyimiz şeyləri dərhal verərik. Sonra isə onu qınanmış və Allahın rəhmətindən qovulmuş halda girəcəyi cəhənnəmə atarıq. Kim də axirəti istəsə, mömin olaraq bütün qəlbi ilə ona can atsa, onların səyi məmnuniyyətlə qəbul olunar. Biz hamıya, onlara da, bunlara da Rəbbinin nemətindən veririk. Rəbbinin neməti heç kəsə qadağan deyildir. Bax gör, dünyada onların birini digərindən necə üstün etdik. Ahirətdə isə daha böyük dərəcələr və daha böyük üstünlüklər vardır. Allahla yanaşı başqa məbuda ibadət etmə, yoxsa zəlil və tənha qalarsan. Rəbbin yalnız ona ibadət etməyi və ata-ana ilə yaxşı davranmağı buyurmuşdur. Əgər onların biri və ya hər ikisi sənin yanında qocalıq yaşına dolarsa, onlara uf belə demə, üstlərinə qışqırma və onlara xoş söz söylə. Onların hər ikisinə rəhm edərək, təvəzzökarlıq qanadının altına al və ey Rəbbim, onlar məni körpəliyimdən tərbiyə edib böyütdükləri kimi, sən də onlara rəhm etdi. Rəbbiniz ürəklərinizdə olanları çox yaxşı bilir. Əgər əməli salih olsanız, bilin ki, həqiqətən də O, tövbə edənləri bağışlayandır. Qohum əqrəbaya da, yoxsula da, müsafirə də haqqını ver. Lakin malını lazım olmayan yerə sərf etmə. Həqiqətən israfçılar şeytanların qardaşlarıdır. Şeytan isə Rəbbinə qarşı nankordur. Əgər sən Rəbbindən dilədiyin mərhəməti umaraq onların üzünə baxmırsansa, onda onlara xoş söz de. Əlini nə qoynunda gizlət, nə də onu büsbütün aç. Nə xəsis ol, nə də israfçı. Yoxsa qınanmış və peşman vəziyyətdə qalarsan. Həqiqətən Rəbbin istədiyinin ruzisini bol edər, istədiyininkini də azaldar. Şübhəsiz ki, O, öz qullarını tanıyır və görür. Yoxsulluq qorxusundan uşaqlarınızı öldürməyin. Axı onların da, sizin də ruzunuzu biz veririk. Onları öldürmək həqiqətən də böyük günahdır. Zinaya yaxınlaşmayın. Çünki bu, iyrənc bir əməl və murdar bir yoldur. Allahın öldürülməsini haram buyurduğu şəxsi haqsız yerə öldürməyin. Kim haqsız yerə öldürülmüşsə, artıq onun varisinə ixtiyar vermişik. Lakin o da qisas aldıqda həddi aşmamalıdır. Çünki ona artıq kömək olunmuşdur. Yetim həddi buluğa çatana qədər xeyrxahlıq istisna olmaqla onun malına yaxınlaşmayın. Əhdə vəfa edin. Çünki hər kəs əhd barəsində sorğu-sual olunacaqdır. Ölçdükdə ölçüyə tam riayət edin. Çəkdikdə düzgün tərəzi ilə çəkin. Bu, daha xeyirli və nəticə baxımından daha yaxşıdır. Haqqında məlumatın olmadığı bir işin dalınca getmə. Çünki qulaq, göz və ürək bunların hamısı sahibinin əməlləri barəsində sorğu-sual olunacaqdır. Yer üzündə təkəbbürlə gəzmə, çünki sən nə yeri yara bilər, nə də yüksələrək dağlara çata bilərsən.
Bütün bu qadağan edilmiş pis əməllər Rəbbinin xoşuna gəlməyən şeylərdir. Bunlar Rəbbinin sənə vəhy etdiyi hikmətdəndir. Allahla yanaşı başqa məbuda ibadət etmə, yoxsa qınanmış və qovulmuş halda cəhənnəmə atılarsan. Doğrudanmı Rəbbiniz oğlanları sizin üçün seçib, özünə isə mələklərdən qızlar götürüb? Siz həqiqətən də olduqca yaramaz söz danışırsınız. Biz bu Quranda dinin ehkamlarını izah etdik ki, onlar düşünüb ibrət alsınlar. Lakin bu onların yalnız nifrətini artırır. De ki, əgər müşriklərin söylədikləri kimi Allahla yanaşı başqa məbudlar olsaydı, onlar ərş sahibinin yanına çatmaq üçün yol axtarardılar. Allah müşriklərin söylədiklərindən çox uzaq və çox ucadır. Yeddi göy, yer və onlarda olanlar ona təriflər deyir. Elə bir şey yoxdur ki, həmd ilə ona tərif deməsin. Lakin siz onların tərifini anlamazsınız. Həqiqətən o, həlimdir, bağışlayandır. Sən Quran oxuduğun zaman səninlə ahirətə inanmayanların arasına gözə görünməz pərdə çəkdik. Quranı anlamasınlar deyə biz onların qəlbinə örtüklər çəkdik. Qulaqlarına da tıxac vurduq. Sən Quranda Rəbbinin tək Allah olduğunu yada saldığın zaman onlar bu dəvətə nifrət edərək arxalarını çevirib gedərlər. Onlar səni dinlədikləri zaman nəyə qulaq astıqlarını və öz aralarında xəlvətcə söhbət edərkən o zalımların siz ancaq sehirlənmiş bir adama uyursunuz dediklərini biz çox yaxşı bilirik. Gör sənin üçün necə pis məsələlər çəkdilər. Onlar azdılar və artıq doğru yolu tapa bilməyəcəklər. Onlar deyirlər, biz sürsümük və toz halına düşdüyümüz zaman yeni bir məxluq kimi dirildiləcəyikmi? De ki, istər daş olun, istər dəmir və ya sizə nəhəng görünən bir məxluq olun, yenə də Allah sizi diriltməyə qadirdir. Onlar deyəcəklər, bizi həyata kim qaytaracaq? De ki, İlk dəfə sizi yaradan. Onlar istihza ilə başlarını yırğalayıb, bəs bu nə vaxt olacaqdır deyəcəklər. De ki, bəlkə də yaxın zamanda oldu. O gün Allah sizi çağıracaq. Siz də ona həmd edərək çağırışına cavab verəcək və dünyada çox az qaldığınızı güman edəcəksiniz. Qullarıma de ki, Ən gözəl sözləri danışsınlar. Çünki şeytan onların arasına ədavət sala bilər. Həqiqətən şeytan insanın açıq aydın düşmənidir. Rəbbiniz sizi çox yaxşı tanıyır. İstəsə sizə rəhm edər, istəsə sizə əzab verər. Biz səni onlara qoruyan göndərməmişik. Rəbbiniz göylərdə və yerdə olanları çox yaxşı tanıyır. Biz peyğəmbərlərin bəzisini digərlərindən üstün etdik və Davuda zəbur verdik. De ki, Allahdan başqa məbud saydıqlarınızı çağırın. Onlar bəlanı sizdən nə uzaqlaşdırmağa, nə də onu başqasına yönətməyə qadir deyillər. Onların yalvardıqları məbudların özləri də Rəbbinə hansı daha yaxın olacaq deyə vəsilə axtarırlar. Onun rəhmətini umurlar, əzabından qorxurlar. Həqiqətən Rəbbinin əzabından qorunmaq gərəkdir. Elə bir məmləkət yoxdur ki, qiyamət günündən əvvəl biz onu məhv etməyək və ya onu şiddətli əzaba düçar etməyək. Bu, kitabda yazılmışdır.
Bizim möcüzələr göndərməkdən vaz keçməyimizə səbəb ancaq əvvəlkilərin onları yalan hesab etmələri idi. Səmud tayfasına açıq-aydın möcüzə kimi bir dişi dəvə verdik. Lakin onlar ona zülm etdilər. Biz möcüzələri yalnız qorxutmaq üçün göndəririk. Bir zaman biz sənə Rəbbin insanları əhatə etmişdir demişdik. Meyracda sənə göstərdiyimiz mənzərəni və Quranda lənətlənmiş ağacı insanlar üçün yalnız bir imtihan etdik. Biz onları qorxuduruq. Bu isə onlarda ancaq böyük bir azğınlığı daha da artırır. Bir zaman mələklərə Adəmə səcdə edin demişdik. İblisdən başqa hamısı səcdə etdi. O dedi, mən sənin palçıqdan yaratdığına mı səcdə edəcəyəm? İblis dedi, məndən üstün tutduğuna bir bax. Əgər qiyamət gününə qədər mənə möhlət versən, az bir qismindən başqa onun bütün nəslini özümə ram edəcəyəm. Allah buyurdu, çıx get. Onlardan kim sənə uysa, tam bir əvəz kimi cəzanız cəhənnəm olacaqdır. Onlardan gücün çatdığı kimsələri səsinlə günaha təhrik et. Atlı və piyadanı onların üstünə yerit. Mallarına və övladlarına şərik ol. Onlara vədlər ver. Şübhəsiz ki, şeytan onlara ancaq yalan vədlər verər. Əslində, mənim ixlaslı qullarım üzərində sənin hökmranlığın olmayacaqdır. Qoruyan olaraq Rəbbin yetər. Lütfünə nail olasınız deyə, dənizdə gəmiləri sizin üçün hərəkətə gətirən Rəbbinizdir. Həqiqətən, O sizə qarşı rəhimlidir. Sizə dənizdə bir fəlakət üzverdiyi zaman, ondan başqa tapındıqlarınız sizdən uzaqlaşar. O sizi xilas edib quruya çıxartdıqda isə üz döndərirsiniz. Həqiqətən insan nankordur. Allahın sizi quruda yerə batırmayacağına, yaxud üstünüzə daş kəsəkli tufan göndərməyəcəyinə əminsinizmi? Sonra sizi qoruyan da tapa bilməzsiniz. Yoxsa sizi bir daha dənizə qaytarıb, üstünüzə qasırğa göndərməyəcəyinə və kafir olduğunuza görə dənizdə sizi batırmayacağına əminsiniz? Sonra buna görə bizdən intiqam alan bir nəfər belə tapa bilməzsiniz. Biz Adəm oğullarını hörmətli etdik. Onları quruda və dənizdə minik üstündə daşıdıq. Onlara pak ruzilər verdik və onları yaratdıqlarımızın çoxundan xeyli üstün elədik. O gün bütün insanları öz başçıları ilə birlikdə çağıracaq. O zaman kitabı sağ əlinə verilən kimsələr öz kitablarını sevinclə oxuyacaq və onlara xurma çəyirdəyindəki lif qədər zülm edilməyəcəkdir. Bu dünyada kör olan kəs axirətdə də kör olacaq və üstəlik haq yoldan daha çox azacaqdır. Müşriklər sənə vəhy etdiyimizdən az qala döndərəcəkdilər ki, Qurandan başqa bir şeyi bizə aid edəsən. Belə olduğu halda onlar səni özlərinə dost tutacaqdılar. Əgər biz səni dinində sabit saxlamasaydıq, əlbəttə, acca da olsa onlara meyl edəcəkdin. Belə olacağı təqdirdə sənə həyatın və ölümün əzabını iki qat dadtırardıq. Sonra bizə qarşı özünə bir köməkçi də tapa bilməzdin. Müşriklər az qala səni bu torpaqdan sıxışdırıb çıxaracaqdılar. Lakin səni qovduqdan sonra özləri də orada ancaq az bir müddət qala bilərdilər. Səndən əvvəl göndərdiyimiz elçilərə qarşı da belə davranmışlar. Sən bizim qayda qanunlarımızda
heç bir dəyişiklik tapa bilməzsən. Gün batmağa meyledəndən gecənin qaranlığına dək bəlli vaxtlarda namaz qıl və süb çağı Quran oxu. Fəcr namazını da qıl. Çünki süb çağı oxunan Quranın şahidləri olur. Gecənin bir vaxtı oyanıb, sənə əlavə buyurulmuş təhəccüd namazında Quran oxu. Ola bilsin ki, buna görə Rəbbin səni tərifə layiq bir məqama yüksətsin. De ki, ey Rəbbim, məni daxil olacağım yerə yaxşılıqla daxil et. Məni çıxacağım yerdən də yaxşılıqla çıxart. Öz tərəfindən mənə yardım edən bir dəlil ver. De ki, haqq gəldi, batil puç olub getdi. Həqiqətən də batil puçluğa məhkumdur. Biz Quranda möminlər üçün şəfa və mərhəmət olan ayələr nazil edirik. Bu ayələr zalimların ancaq ziyanını artırır. İnsana nemət verdiyimiz zaman anlamayaraq üç çevirib uzaq durar. Ona bir zərər toxunduqda isə məyus olar. De ki, hər kəs öz xasiyyətinə görə iş görər. Rəbbiniz isə kimin doğru yolda olduğunu daha yaxşı bilir. Səndən ruh haqqında soruşurlar. De ki, ruh Rəbbimin əmrindəndir. Sizə yalnız az bir bilik verilmişdir. Əgər istəsəydik, sənə vəhy etdiyimizi qəlbindən silib aparardıq. Sonra bundan dolayı bizə qarşı özünə himayəçi tapa bilməzdin. Ancaq Rəbbinin mərhəməti sayəsində bunu etmədik. Doğrudan da onun sənə olan lütfü böyükdür. De ki, əgər insanlar və cinlər bu Qurana bənzər bir şey gətirmək üçün bir yerə toplaşıb, bir-birinə kömək etsələr belə, ona bənzərini gətirə bilməzlər. Biz bu Quranda insanlar üçün hər cür məsələ müfəssəl izah etdik. Lakin insanların çoxu yalnız küfrü seçdi. Onlar dedilər, bizə yerdən bir bulaq çıxarmayınca sənə iman gətirməyəcəyik. Və ya ortasından şırıl-şırıl çaylar axıdacağın xurma və üzüm bağın olmayınca, yaxud iddia etdiyin kimi göyü parça-parça üstümüzə yağdırmayınca və ya Allahı və mələkləri qarşımıza gətirməyinca, yaxud qızıldan bir evin olmayınca və ya göyə qalxmayınca biz sənə inanmayacağıq. Əgər bizə oxuyacağımız bir kitab endirməsən, göyə qalxmağına da inanmayacağıq. De ki, Rəbbim pak və müqəddəsdir. Mən isə yalnız elçi göndərilmiş bir insanım. İnsanlara doğru yol göstəricisi gəldiyi zaman onların iman gətirməsinə ancaq Allah bir insanı mı elçi göndərdi demələri mane oldu. De ki, əgər yeryüzündə arxayın gəzib dolaşanlar mələklər olsaydı, əlbəttə onlara göydən bir mələk elçi göndərərdik. De ki, mənimlə sizin aranızda Allahın şahid olması yetər. Həqiqətən O, qullarından xəbərdardır. Nə etdiklərini görəndir. Allah kimi doğru yola yönəldirsə, o doğru yoldadır. Kimi azdırırsa, onlara ondan başqa dostlar tapa bilməzsən. Qiyamət günü biz onları kör, lal və kar olduqları halda üzü üstə bir yerə toplayacağıq. Onların sığınacaqları yer cəhənnəmdir.
Onun alovu azaldıqca onlar üçün alovu artıracağıq. Bu ayələrimizi inkar etdiklərinə və məyər biz sürsümük və ovuntu olduğumuz halda yeni bir məxluq olaraq dirildiləcəyik dediklərinə görə onların cəzasıdır. Məyər onlar görmürlər ki, göyləri və yeri yaradan Allah onlar kimisini də yaratmağa qadirdir. Allah onlar üçün elə bir əcəl müəyyən etmişdir ki, ona heç bir şəkki şübhə yoxdur. Zalimlar isə küfürdən başqa bir şey qəbul etmədilər. De ki, əgər siz Rəbbimin rəhmət xəzinələrinə sahib olsaydınız belə, yenə də onun xərclənib tükənməsindən qorxaraq xəsislik edərdiniz. Çünki insan xəsisdir. Biz Musaya 9 aşkar möcüzə verdik. İsrail oğullarından soruş. Musa onların yanına gəldikdə, Firavun ona, "Ey Musa, mən sənin ofsunlandığını zənn edirəm," demişdi. Musa dedi, "Sən artıq bilirsən ki, bunları yalnız göylərin və yerin Rəbbi açıq-aşkar möcüzə olaraq endirdi. Mən isə, ey Firavun, sənin məhv olacağını yəqin bilirəm." Firavun onları bu yerdən qovub çıxartmaq istədi. Biz isə onu və onunla birlikdə olanların hamısını dənizdə batırdıq. Bundan sonra İsrail oğullarına, "Bu yerdə yaşayın. Axirət vədi gəlib yetişdiyi zaman sizin hamınızı məhşərə gətirəcəyik," dedik. Biz Qur'anı haqq olaraq nazil etdik. O da haqq olaraq nazil oldu. Səni də ancaq müjdə verən və xəbərdar edən bir elçi kimi göndərdik. Qur'anı insanlara aramla oxuyasan deyə, biz onu hissələrə ayırıb tədriclə nazil etdik. De ki, istər ona inanın, istərsə də inanmayın. Doğrudan da ondan əvvəl özlərinə elm verilmiş kimsələrə ayələr oxunduğu zaman üzü üstə səcdiyə qapanır. Rəbbimiz pak və müqəddəsdir. Rəbbimizin vədi mütləq yerinə yetəcəkdir, deyirlər. Onlar üzü qoylu düşüb ağlayır və bu ayələr onların itayətini artırır. De ki, istər Allah deyib çağırın, istərsə də mərhəmətli deyib çağırın. Necə çağırsanız da, hər halda ən gözəl adlar ona məxsusdur. Namazını nə uca səslə, nə də pıçıltı ilə qıl. Bunların arasında orta bir yol tut. De ki, özünə heç bir övlad götürməyən, mülkündə heç bir şəriki olmayan, aciz qalmamaqdan ötürü özünə kömək edəcək heç bir dosta möhtac olmayan Allaha həmd olsun. Onu tərifləyərək uca tutun.